Suyuti uca Allahı tərif edərək deyir. 7-ci gün. Ruh bədəndə olduğu halda keyfiyyəti bilinmədiyinə görə anladıq ki, uca Allah keyfiyyətdən münezzəhdir. Necəlik ilə vəsf olunmaz. 8-ci gün. Ruh bədəndə olduğu halda onun məkanı bilinmədiyinə görə anladıq ki, o, yəni ruh, həm keyfiyyətdən və həm də məkandan münezzəhdir. Buna görə ruh harada və necə deyə vəsf edilməz. Əksinə, ruh bədənin hər yerində mövcuddur. Bədəndə ondan xali olan heç bir yer yoxdur. İndi müsibətə baxın. Eyni şəkildə haqq olan uca Allahın hər yerdə mövcud olduğu, heç bir məkanın ondan xali olmadığı və onun məkan və zamandan münezzəh olduğu deyilir. Sənin imamın Suyuti cəhmilər kimi Allah subhanahu və teala'nın hər yerdə olduğunu deyir. Heç zərrə qədər. Esselamu Aleyküm ve Rahmetullahi ve Berekatuhu kardeşler. Bu videomuzda məlum şəxsin oxuduğu və Suyutiyə iftira atdığı mətni ərəb dili və üsullarına görə incələyib təhlil edəcəyik. Və nəticə olaraq bir mətni ön yargı və nifrətlə oxumağın insanın dəyərini necə düşürüb rəzil etdiyini görmüş olacaq. Birincisi, bu mətndəki yorum Suyutinin deyil, İzzəddin adlı bir alimin özünü bilən Rəbbini bilər hədisinə verdiyi məna və çıxardığı hökmlərdir. Gəlin, mətni izahlı bir şəkildə oxuyub tərcümə edək. Şeyx İzzəddin buyurur. Burada bu hansı İzzəddindir tam olaraq aydın deyil. Çox güman ki, İzzəddin bin Abdüssələmdir. O buyurur. Özünü bilən Rəbbini bilər. Bu hədisin sirrindən mənə elə bir məna aşkar oldu ki, onu açmaq vacib, vəsf etmək isə gözəldir. Bu da ondan ibarətdir ki, Allah subhanahu və teala bu ruhani ruhu bu cismani bədənin içində ilahi bir lətifə olaraq nasuti, maddi bir kəsbli içərisində yerləşdirmişdir. Bu, onun birliyinə və Rəbliyinə dəlalət etsin. Yəni, demək istəyir ki, Allah subhanahu və teala'nın ruhu insan bədəninə yerləşdirilməsi onun rububiyyətinə dəlalət edən tövhidi bir işarətdir, təcəllisidir. Və şeyx davam edir. Bu istidlalın 10 yönü vardır. Birinci yön, bu insan quruluşu bir idarə ediciyə və hərəkət etdiriciyə möhtac olduğu kimi, bu ruh da idarə edici və hərəkət ettirici olduğuna görə bildik ki, bu aləmin də mütləq bir idarə edicisi və hərəkət etdiricisi, yəni yüdebbirul əmri vardır. İkinci yön, bədənin idarə edicisi bir ruh olduğuna görə bildik ki, bu aləmin idarə edicisi də birdir. Onun idarəçiliyində ortağı yoxdur və mülkündə də ortağının olması caiz deyildir. Allah-u Teala belə buyurmuşdur. Əgər hər ikisində yerdə və göydə Allahdan başqa ilahlar olsaydı, hər ikisi də fəsada uğrayıb məhv olardı. Üçüncü yön, bu bədən ancaq ruhun iradəsi və onu hərəkət etdirməsi ilə hərəkət etdiyinə görə bildik ki, Allah öz kainatında olan hər bir şeyin iradə edənidir. Heç bir hərəkət edən, istər xeyir, istərsə də şər olsun, onun təqdiri, iradəsi və qəzası olmadan hərəkət edə bilməz. Dördüncü yön, bədəndə ruhun elmi və hiss etməsi olmadan heç bir şey hərəkət etmədiyinə və bədənin hərəkət və sükunətlərindən heç nə ruha gizli qalmadığına görə bildik ki, yerdə və göydə zərrə qədər bir şey belə Allah subhanahu və teala'dan xali, yəni gizli qalmaz. Beşinci yön, bu bədəndə heç bir şey ruha digərindən daha yaxın deyil. Əksinə, o, bədəndəki hər bir şeyə yaxındır. Buradan da bildik ki, Allah hər bir şeyə yaxındır. Heç bir şey ona digərindən daha yaxın və daha uzaq deyildir. Lakin bu yaxınlıq məsafə mənasında deyildir. Çünki o bundan münezzəhdir. Yəni Allah subhanahu və teala qullara hülul baxımından, yaxınlıqdan münezzəhdir. Altıncı yön, ruh bədənin varlığından əvvəl mövcud olduğuna və bədən yox olduqdan sonra da mövcud olacağına görə bildik ki, Allah subhanahu və teala məxluqatı yaratmazdan əvvəl də var idi və məxluqat yox olduqdan sonra da var olacaqdır. O həmişə var idi və həmişə olacaqdır. Zaval tapmaqdan, yəni yox olmaqdan müqəddəsdir. 7-ci yön, bədəndəki ruhun heç bir keyfiyyəti, forması, rəngi və
necəliyi bilinmədiyinə görə bildik ki, Allah da keyfiyyətdən münezzəhdir. 8-ci yön, hansı ki bu şəxs İmam Suyutiyə bu yöndən zərbə indirir. Gəlin görək, o bu mətni, bu qissəsini, bu hissəsini doğru bir şəkildə tərcümə edib, yoxsa həvasına görə. 8-ci yön. Bədəndəki ruhun harada olduğu konkret bir məkanı bilinmədiyinə görə bildik ki, Allah keyfiyyət və məkandan münezzəhdir. Ona nə harada, nə də necə deyilə bilməz. Əksinə, ruh bütün bədəndə mövcuddur. Bədəndə ondan boş qalmış heç bir yer yoxdur. Eyni şəkildə Hak Subhane və Teala da hər yerdədir. Ondan boş olan bir məkan yoxdur. Lakin o məkan və zamandan münezzəhdir. 9-cu yön. Ruh bədəndə gözlə dərk edilmədiyinə və surətlərlə təmsil oluna bilmədiyinə görə bildik ki, Allahı da gözlər dərk edə bilməz. O surətlər və nişanələrlə təmsil oluna bilməz. Günəşlərə və aylara bənzədilə bilməz. Onun bənzəri olan heç bir şey yoxdur. O hər şeyi eşidəndir, hər şeyi görəndir. 10-cu yön. Ruh hiss edilmədiyinə və ona toxunulmadığına görə bildik ki, Allah Subhanahu wa Ta'ala hiss olunmaqdan, cisim olmaqdan və toxunmaqdan, təmasdan münezzəhdir. Şeyx İzzəddinin hədisdən çıxardığı 10 maddə bəzi yönlərindən şəriətimizə zidd deyil. Bəzi məna yönlərindən əhl-i sünnətin etiqadıdır. Lakin digər bəzi yönlərindən şübhəli və uyğun olmayan ifadələr də vardır ki, bunlar mövzumuza daxil deyil, ayrı bir məsələdir. Lakin bizi əlaqədar edən hissəni indi inşallah mən ərəb dili lüğətinə və qrammatik qaydasına görə həm də tasavvufi yöndən literatura uyğun olaraq tərcümə etməyə və təhlil etməyə çalışacağım. Yəni bu mətin İmam Suyutiyə aid bir mətin deyildir. Sadəcə Suyuti bunu İzzəddindən nəql edir. Səhifənin əvvəlində Suyuti hədisin 2-3 cür yorumlana biləcəyini zikr etdikdən sonra başladı nəqilləri alimlərdən gətirməyə. Yəni bu İzzəddinin yorumudur. İzzəddinin hədisi rivayət etməsi, hədisə verdiyi yorum və ondan çıxardığı istidlallardır. İndi isə bu şəxsin İmam Suyutini töhmət altına aldığı bu Əl-Vəchus Zəmin 8-ci vəcihdə, 8-ci yöndə bu hissəyə biz baxaq. Görək, onun oxuduğu və tərcümə etdiyi kimidirmi məna? Gəlin baxaq. Yəni mətn uzun olduğuna görə sadəcə o hissəsini oxuyacağam. Bəli ruh mevcudun fi kulli cəsədi ma xalə minhə şeyun minəl cəsədi. Deyir ki, ruh bədənin hər yerində mövcud olduğu və bədəndən də heç bir şeyin ondan gizli qalmadığı və kəzəlikəl haqq subhanahu və teala mevcudun fi kulli məkan. Və bu şəkildə də Allah subhanahu və teala mevcudu fi kulli məkan. Hər məkanda mövcuddur. Baxın, cümlənin zahiri şübhəli və çox çirkin durur. Lakin cümlənin xəbəri, yəni digər üzvləri, cümlənin sonluğu cümlənin mübtədasına və digər üzvlərinə təsir edir. Baxaq. Ma xalə minhu məkanun. Cümlənin əvvəlində dedik ki, Allah subhanahu və teala mevcudun fi kulli məkan, hər məkandadır. Arxasınca davam edir. Ma xalə minhu məkan. Ondan heç bir məkan gizli qalmaz. Baxın, daha sonra, yəni burası çox vacibdir. Daha sonra şeyx deyir ki, və tənəzzəhə ənil məkani və zəmən. Və o, Allah zamandan və məkandan münezzəhdir. Ey Fərid Əbu İbrahim, sən yəni belə özünü müctəhid kimi aparırsan, ərəb dili qrammatikan hər halda bizdən daha yaxşıdır. Cümlənin sonluğunun, cümlənin ümumi mənasına təsir edə biləcəyini nə əcəb düşünmədin, yoxsa düşünmək istəmədin? Yəni bu necə bir məntiqsizlikdir ki, şeyx burada deyir ki, Allah Subhanahu hər məkandadır. Sonra deyir ki, Allah məkandan və zamandan münezzəhdir. Deməli, bu cümləni biz Əşari və Maturidi çizgisində dəyərləndirməyəcəyik. Əksinə,
əhl-i sünnətin də razı olduğu bir məna ilə oxuyub tərcümə edəcəyik. Yəni və kəzəlikə haqqu subhanahu və təala və bu şəkildə də eyni ilə Allah subhanahu və təala haqqu subhanahu və təala mövcuddur fi kulli məkan. Hər məkanda necə mövcuddur? Mövcudun ilmi bi ilmin və qudrətihi. Elmi və qudrəti ilə hər yerdədir. Mə xalə minhu məkanun, ondan da heç bir məkan gizli qalmaz. Və tənəzzəhu, və o münezzəhdir anil məkani və zaman. Məkandan və zamandan münezzəhdir. Yəni İzzətinin burada qəsdi Allah subhanahu və teala elmi və qudrəti ilə hər yerdədir. Heç bir məkan ondan gizli qalmaz və o zamandan və məkandan münezzəhdir. Yəni cümlənin xəbəri cümlənin ümumi mənasını dəyişir. Yəni burada İzzətinin Allah subhanahu teala elmi və qudrəti ilə hər yerdir. Yəni bu şəkildə açıqlamasına ehtiyac yoxdur. Zaten cümlənin sonluğu cümlənin mübtədasına, tamamlığına və təyininə tamamən ziddir. Dolayısıyla biz buradan bu mətni ərəb dili literaturuna görə bizim də razı olduğumuz bir şəkildə mənasına uyğun tərcümə edəcəyik. Ön yargı və nifrətlə hansısa bir alimi aşağılamaq üçün yox. Yəni bu açıq olan bir şeydir. Bu ərəb dilində və təfsir elmində hər kəs tərəfindən məruf olan bir şeydir. Necə ki Allah subhanahu və teala buyurur ki: "Allahu muhitun bi kulli şeyin." Allah subhanahu teala hər şeyi əhatə etmişdir. Yəni indi sən ön yargı və nifrətinlə bu ayəti, bu cümləni tərcümə eləsən, onda deyərsən ki, Allah subhanahu teala hər yeri, hər yerdədir. Xeyr, bunun bir təvili və təfsiri vardır. Allahu fi kulli məkan bi ilmihi və qudrətihi. Allah elmi və qudrəti ilə hər yerdədir. O elmi və qudrəti ilə Əs-Səmi' vəl-Basir isim və sıfatı ilə hər şeyi əhatə etmişdir. Yəni bu açıq olan, təfsirə və təvilə açıq olan bir ibarədir. Buradan yola çıxaraq İmam Suyutiyə mülhidlik və cəhmiyyəlik nisbət etməyin həqiqətən ədalətdəndirmi, yoxsa sənin savadsızlığındandırmı? Yəni bizim sənə qarşı bu şəkildə töhmət edici kəlmələr sərf etməyimizə həqiqətən sən layiqsən. Çünki sən nə dediyini bilmirsən. Sırf hansısa bir zənadika qrupuna rəddiyə vermək üçün alimi bada verirsən, haqsız yerə. Biz buna necə göz yumaq? Sənin İmam Suyutiyə nisbət etdiyin şeyin batil olmağı da elə mətnin arxasında İmam Suyutinin özünün zikr etdiyi qəsidədir. Qəsidənin sonlarına doğru yəni imam bu şəkildə düşünənləri qınayır. Yəni deyir ki, insan zəif məxluqdur. Allahın zatı haqqında düşünə bilməz. Qəsidə uzun olduğu üçün burada hamısını tərcümə etmirəm. Sadəcə orada bir ibarə var. O bizi ilgiləndirir. Yəni bizə maraqlı olan o hissəsidir. İmam Suyuti deyir ki: "Keyfə tədri mən aləl arş istəvə?" Arşa istiva edən Allahı necə idrak edərsən? Allah sonra zatını sən necə idrak edə bilərsən? La təqul keyfə istəvə. Sakın ola demə ki, necə istiva elədi? Və keyfən nuzul. Və necə Allah subhanahu və teala səmaya nuzul elədi? Bunları demə, necəliyini soruşma, keyfiyyətini aql etmə, idrak etmə. Yəni, insan bu qədər dəli ola bilər ki, həm cümlənin əvvəlində desin ki, Allah hər yerdədir, sonra da cümlənin sonunda desin ki, Allah məkanda və zamanda münezzəhdir. Lap deyək ki, İzzətdin olsun, Suyut olsun, hansısa bir əşari olsun. Yəni o qədər mi dəlidir ki, cümlənin başında iqrar etsin, sonra da nəfi etsin. Eyni cümlənin mənasını həm iqrar etsin, eyni cümlədə, cümlənin sonunda da onu nəfi etsin. Yəni sən düşünürsən ki, belə tipdə bir alim olsun. Xeyr, bu sənin sadəcə cəhalətindən ortaya çıxmış bir nəticədir. Və biz sənə nəsihət edirik ki, daha fazla irəli getmə. O videonu qaldır. Batil əhlinlə mücadilə edirsənsə, Allah subhanahu yardım eləsin. Lakin bunu əhl-i sünnət çizgisini və əxlaqını aşmadan et.